Nərminin qatili həbs olunmaya bilər. Təfərrüatlar. Hadisəni törədərkən anlaqsız vəziyyətdə olan, törətdiyi cinayət əməlinin xarakterini dərk etməyən şəxs cinayət məsuliyyətinə cəlb edilə bilməz. Anons az bildirir ki, bu sözləri lentaza hüquqşünaz Şamil Paşayev Nərminin qətlinin anlaqsız olması barədə yayılan məlumatlardan danışarkən bildirir. Pisridoloy yerində olmayan etdiyi əməlin mahiyyətini dərk etməyə şəxslərin əvvəllər də cinayət törətmələri barədə mediada xeyir məlumatlar yazılıb. Kimisi öz qohumunu, kimisi həkimi öldürüb. Hətta ötən il Bərdədə mağaza sahiblərinə hədə-qorxu gəlib, onların pulunu alan şəxsin ruhi xəstə olduğu üzə çıxıb. Son günlər ölkədə gündənmimizi zəbt edən Tovuzun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanı 48 gün gizlədib, sonra isə öldürüb, yandırmaqda şüpheli bilinərək saxlanılan İlkin Süleymanovda psixi problemləri olduğu deyilir. Buna görə də onun həbs ediləcəyi yaxud stasionar müalicəyə göndəriləcəyi barədə cəmiyyət arasında çaşqınlıq yaranıb. Şamil Paşayev bildirib ki, ilkin Süleymanovun anlaqsız olduğu sübuta yetirələcəyi təqdirdə o, stasionar müalicəyə göndərilməlidir. Hadisə ilə əlaqədar şübhəli şəxs barəsində tutulma, təqsirləndirilən şəxs barəsində isə həbs qətimkar tədbiri seçilir. Şübhəli şəxsin təqsirli bilinməsi ilə bağlı müstəntiq prokurorə vəsatət verir. Prokuror da məhkəməyə müraciət edir. Məhkəmədə isə təqsirli bilinən şəxsin psixi pozğunluğu aşkar edilərsə, onun anlaqlı olub-olmamasını müəyyənləşdirmək üçün istintaq ilkin olaraq kompleks məhkəmə, ambulator, psixiatrik və psixoloji ekspertizə təyin edir. Ekspertizə haqqında qanuna əsasən bunun üçün 1 ay müddət ayrılır. Əgər şəxs hansısa xəstəxanada qeydiyyatdadırsa özünə və ya ətrafına narahatlıq verirsə, həmçinin dindirilməsi mümkün olmursa, o zaman ekspertiza stasionar qaydada aparılır.